Salam hörmətli tamaşaçılar, hoş gördük sizleri Elmanla Gəzək Görək verilişinin növbəti buraxılışında. Yəqin ki, verilişlərimizi yaxından izləyən dəyərli tamaşaçılarımız bilirlər ki, biz keçən verilişlərimizdə də İsmaili rayon ərazisində idik. Elə yenə də İsmaili rayon ərazisində idik. Niyə? Çünki buranın cəmatı o qədər qonaqpərvərdir ki, biz buradan getmək istəmirik. Çingiz də onu bilir, Çingiz də onu təsdiqlədi. Yəni biz hal-hazırda İsmaili rayonun ərazisində Lahıc kəndində və belə deyim də bu kəndləri gəzirik. Bu ərazidə nə qədər kənd var, hamısını çəkib siz tamaşaçılarımıza ərz eləyəcək və bu kəndlərə gələndə bir gün nə qədər məsrəfə sizə başa gələcək, bunu da sizlərə çatdıracaq. Hələ ki, bura qədər bizim cəmi 15 manat yol məsrəfimiz çıxıb. Bundan sonraki məsrəflərimiz nə olacaq və buranın gəzməli görməli yerləri hara olacaq, nə tər olacaq, buranın mətbəxində nələr var, bunların hamısının canlı şahidi olacaqsınız. Elə isə deyir, yüz eşitməkdənsə bir görmək. Biz gedək gəzək. Gördünüz, hörmətli tamaşaçılar, operator artıq məndən belə deyim də zirək sıxdı, artıq sizə göstərdi nəyi. Deməli, bax, kənd ərazisində gəzəndə, Lahışda, görəcəksiniz ki, kənd ərazisində, bax, belə dirəklərin üzərində plakatlar var. Bu plakatların üzərində yazılıb hamam 400 metr, yuxarı Ərəgid məscidi 600 metr, kemping 1 kilometr. Yəni, bax, bu kənd ərazisində gəzəndə getmək istədiyiniz yeri, bax, belə yuxarı baxa-baxa getsəz, kənd ərazisində, bax, belə tablolar çoxdur. Bu tablolara baxıb getmək istədiyiniz yerin istiqamətini götürüb gedə bilərsiniz. İsmaili rayonun ərazisində gəzirəm. Deməli, çayın qırağı ilə gəlirdim. Gördüm ki, yuxarıda oturub belə çay içmək üçün bir yer var. Xudmani yerdir. Dedim, gələk oturaq burada bir tişə. Ola bilsin çörək yiyək, bir də ki, çay içək. Həm də görək bu kavabçıların, buranın kavabçılarının özünə məxsus nə cür kavab çəkmə prinsipləri var. Gedək onların operatorumun üzü gülür. Gül Çingiz, gül, gül. Birazdan mən səni güldürəcəm. Ye qutar, onu da deyəcəm sənə. Gəl. Elə bir nəfər məni qarşıladı burada. Salam elə ki, maqsaqlar. Necəsiniz? Üzünüz gəlin çevirin bizim tamaşaçılara tərəf. Adınız nədir? Adım Vahiddir. Ağdamdan özüm. Bura bir balaca da olsa obyektimizdir, işlədirik, xalqa xidmət edirik. Əcə bölürsən, vahid kişi, Allah sana uşaq eləsin. Bax, bu xalqa xidmət yolunda sənə uğurlar arzuluyuram. Burada kavab pişirə bilirsinizmi? Bəli, bəli. Qəribə sual verdim də. Bəli, bəli, bəli. Ürəyiniz istəyən döymə, ürəyiniz istəyən tişə, kət çorpasının çığırtması, kət çorpasının tabakası. Bir dənə üzr istəyirəm, o kababı kim çəkir? Özüm, hamısını özüm. Kababsızsınız siz? Bəli, bəli. Neçə ilin kababsızsınız? Mən hardasa bir 17-18 il olar. Bir igidin ömrü deyə bu. Bax kişi, bir dənə sual verim sizə. Bax, deyirlər ki, elə kababçılar var, deyir ki, yox, kababın içinə gərək, nə bilim, filan ot qatasan, filan, nə bilim, soğanı bu qədər eləyəsən, duzu bu qədər eləyəsən, nə bilim, süstotu bu qədər eləyəsən, onu da bastırma eləyəsən, kabab olur, datdır. Bəzi kababçılarda var ki, deyir, gərək adamın əlinin duzu olsun. Bəli, bu, bəli. Hansı düzdür? Siz deyən, axırıncı söz düzdür ki, əlində gərək duz olsun. İstəyirsən ona nə qatırsan, qatırsan, əlində duz yoxdursa, o da dolmayacaqdır. Mən nə çəkotu vururam, nə başqa otlar vururam. Hamısı təbii öz əti, quzu ətidir, quzu ətinin döyməsidir, quzu ətinin kabablarıdır. Ürəyiniz istəyər bir dəfə, baxarsınız adına. Ürəyimiz istəyər deyəndə ki, deyir, ataların bir söz var, deyir, həmədən uzaq, kərdi yaxın. Bəli. Yüz deyməkdənsə bir görmək yaxşıdır. Keçək ora, görək o kababı necə pişirsiniz. Gəl Çingiz. Görək, vahid kişi bu kababı necə pişirir? Hə, deməli belə. Hal-hazırda qonaqlarımız çoxdur. Ağdamdan mənim dostum var, sahib. Uşaqlıq dostumdur. Bugünkü gündə qonaq gəlibdir. Onlar üçün elə hazırladığım ətlərə də baxa bilərsiniz. Döymədir. Özlərinin xahişi ilə, özlərinin xahişi ilə. Döymə niyə görə ona döymə deyirsən ki? Döymə bu ət maşında çəkilmir. Bu ət ancaq əllə döyülür. Düzdür, əziyyətli işdir. Bəzi adamlar deyir ki, neynirsən maşında, əldə döyürsən elə maşında çək, deyirəm, yox. Qoy dadlı olsun, xalq yəndə dad bilsin. Bunlar da tişə kabablardır. Bunlar qonaqların xahişi ilə yumşaq tişə dediklərinə görə sümüllü tişə vurmamışıq. Qol ətləridir, çox dadlı olur, yumşaq can ətləridir. Bax, belə deyim, o deyir, hər bir ustanın özünün öz sirləri var.
Sizin öz sirriniz var, yoxsa elə sadəcə olaraq əlimizin duzu var, əlimizin dadı var? Sənin başına dönüm, mənim sirrim yoxdur. Mənim əlimin duzu var. Mən istəyirəm ki, mən bildiklərim nələr varsa, məndən gələn başqa uşaqlara da, oğlanlarıma da öyrədəm, bu sənəti gələcəkdə də davam elətdirsinlər. 17 ildir, bax bu sənəti sizə kimsə öyrədib, yoxsa elə özünüz öyrənmisiniz? Bu sənəti mənə heç kim öyrətməyibdi. Mən uşaqlıqdan özüm həvəskar olmuşam. Həvəskar olmuşam, onun da əsasında elə həvəsim olduğuna görə də bu sənəti öyrənmişəm. Çox gözəl. Onda belə deyək də, bizə bir, iki nəfərə bir, iki şiş döymə, iki şiş də tikək. Olar? Mənim gözüm üstə. Gözləriniz var olsun. Onun zəhmət olmasa, bax o döyməni necə düzəldəcəksiniz, o mənə çox maraqlı gəlir. Baş üstə, baş üstə. Mənim üçün maraqlıdır, hörmətli tamaşaçılar. Həmişə maraqlanmışam ki, o əti o şişin üzərində necə saxlayırlar? Bir iki dəfə məşq eləmək istəmişəm. Təmiz gül kimi heç bir şey qatılmayıb. Təmiz quzu ətidir, bir də quzu ətinin quyruğudur. Burada başqa bir şey yoxdur. Bəzi adamlar görürsən ki, donuz əti vururlar, müəyyən şeylər vururlar. Biz heç bir şey vurmuruq. Ancaq öz əti. Aha. Mənə yenə deyirəm, sözün əsr mənasında, hörmətli tamaşaçılar, o əti o şişin üstündə necə saxlayırlar, o maraqlı gəlir. Hə, mənə belə deyim, bir qırağdan bir məlumat çatdı. Kababçımız 30 ildən yuxarıda sənətkar olub. Dərzi olmuşam, mən Ağdamda, Ağdamda da, Kürdəmirdə də, Rusiyada da yaxşı tanıyırlar. Başqa nə dərzisi olmuşsunuz? Mən deməli, qadın üçün də, kişi üçün də bütün paltarları giymişəm mən. Hamısı Laika plaşlardan, ondan sonra Dəri gödəkçələrdən hamısından istifadə eləmişəm, mən hamısından tiymişəm, 30 il dərzi işləmişəm. Bilirlər, hamısı məni tanıyırlar, yaxşı, bilirlər. Yaxşı da, bax, bu dərzi söhbətinə belə gələk, bu ət elə də rahatlıqla saxlayırsınız orada. Bu ət onun üstündə yapışıb qalsın deyə ətin sizə nə isə əlavə bir şey qatılmışsınız. Heç bir şey, heç bir şey. Allaha and olsun, heç bir şey qatılmayıbdır. Ancaq, bax, gördüyünüz kimi əti çəkir işə, qoyuruq mangalın üstünə, indi bişəcəkdir. Dadın da siz yəndə biləsiniz. Xalq da bilir. Sizin... Yaxşı, belə deyək. Bak, bak, əlimizi suya salırsınız. O suya niyə salırsınız? O suyu əlimizi salırıq ki, o əti yaxşı saxlasın. Nə? Su? Su, su. Əlində, əlində gərək yapışmasın. Ət əlinə yapışırsa, onda ət işdə dayanmır. Böyle bir sirri var. Deməli, özdə heç vaxtı gərək köhnə əti çababa çəkməyəsən. Bir şiş hazır. Təzə ət olanda ətin rəngindən bilinir ki, bu ət təzədir. Ətin necə rəngindən bilə bilərəm? Rəngi bunun, görürsünüz, açıqdır, qızartdaqdır. Özdə yaşlı ət olanda onun rəngi qara olur. Eşidin, hörmət tamaşaçılar. Demək, ətin rəngi qara oldu, qocadır, yaşlı ətdir, ətin rəngi tünd oldusa xarab ətdir, köhnə. Bəli, bəli, bəli. Yaxşı, açıq qal. Mən nə deyim? İndi hal-hazırda başlayıb sizin üçün kabab pişirəcəm. Deyən görməyək. Mən dedim, bu dərzidir. Əlim attım fenə, dedim, bu yəqin həm də bərbərdir. Bir də baxıram ki, yox, fenlən ocaq qızışdırır. Bu, hardan gəlib ağlımıza? Fen? Hə, bu fenlən ocaq qızışdırmaq hardan gəlib? Bu, elə bu. Hardasa müasir dövrdə indi belə yandırırlar da, qardaş. Mən bir zəfə deyirəm, hörmət tamaşaçılar, əgər siz də gördünüzsə, bax, fenlə, səhər birdən evdə, eşikdə, ocaq birdən qalıb eləyəsi olsanız, 100% fenlə istifadə eləyin. Deməli, artıq, belə deyim də, usta öz işini, öz missiyasını başa çatdırdı. Kabablar hazırdır mı, Aksaqqal? Bəli, bəli, kabablar hazırdır. Nuşicanlıqla yiyə bilərsiniz. Bunu belə eləyək də, elə biz bunun o dadını, təmini masa arxasında görə ən yaxşı olur. Əla, əla. Əyləşin. Bəs bu nədir? Kartof küllənməsidir. Bu kartoşkadır. Onu deməli üstünə o yanmasın deyən üstünə duzla basdırırıq. Ondan sonra qoyuruq sözün üstünə. Ha, bu çətin bir şeydir. Yəqin pişirmə. Hə, ürəyiniz sən olmalıdır. Oldu aksaqqal. Onu da biz gözləyirik. Oldu. Bax, bir də bu kababın bişməyi təqribən nə qədər vaxta başa gəlir? Bunun kababın bişməyi
sizin gəlişiniz gördüyünüz haradasa 15 dəqiqə. 10-15 dəqiqə. Quzətdir də yəqin ki. Quzətdir. Quzətdir daha doğrusu 10 dəqiqəyə bişir. Biraz lülə şabab elədi ki, o döyməni gərək onun azı ilə oynayasın. Yaxşı alınmaqdan ötəri o gərək diqqətli olsun. Deməli bax hər şeyi gördük. Belə vizual olaraq çox belə qəşəng forması var vizual olaraq. İndi bunun dad məsələsinə də baxacağıq. Dadına da baxarsınız, indi qiymət verərsiniz də. Oldu ağsaqqal. Soğanı qoyuruq böyrünə, kimin ürəyi istəyirsə özü ondan istifadə edir. Nüşucanlıqla yerlər. Artıq servisə hazırdır. Bəli. Ağsaqqal, bax, mən təşəkkür edirəm sənə. Doğrudan da bu əllər qızıldır. Sağ ol. Bax, bu kebabın dadını mən heyif ki, sizlərə çatdıra bilmirəm. İnandırım sizə ki, o dadı sizə çatdıra bilsəydim, bəlkə də elə bu dəqiqə durub gələrdiniz Bahçin yanına. Təşəkkür edirəm, dayı. Sağ olun, çox sağ olun. Kim gəlsə, hansı qonaqlarımız olsa, bizim gözümüzdə yerləri var. Biz hər zaman qulluqlarında hazırıq. Sizə də çox minnətdaram, çox minnətdaram. Həmişə belə çəkilişlərdə olasınız, Azərbaycan xalqını ayağa qaldırasınız. Gün o gün olsun ki, Qarabağ zonalarında gəlib bu çəkilişləri davam etdirəsiniz. Ağsaqqal, bir də bunu deyim. Bax, bizim bu olan hesabımız nə qədər elədi? Sizin bu hesabınız bizim qonağımız ola bilərsiniz. Nə qədər elədi? Sizin bu hesabınız, deməli, hamısı götürəndə 18 manat oldu. Eşitdiniz, hörmətli tamaşaçılar, 18 manat da hesabımızdır. Suyun səsini yəqin ki, eşidirsiniz. Mən də elə bu suyun səsinə gəlmişəm. Burada su, belə deyim, təbii formada yerin bəlkə də bir, nə bilim, 100-200-300 metr dərinliyindən çıxır. Mən, belə deyim, bu yenə də Yapon qardaşlarımıza öz iradımı bildirirəm ki, yəni siz görüntünü çatdıra bilirsiniz, amma bu vəziyyəti çatdıra bilmirsiniz. Bu suyun nə qədər sərin olduğu, suyun, belə deyim də, axdığı borunun üzərindən görsənir. Çəkizdən zəhmət buranı çək. Bax, isti ilə soyuq hava kütləsi birləşdiyinə görə burada hər dənəciklər əmələ gəlir. Və onu da deyim ki, baxın, burada təmiz qalaylanmış qədimi bir bardaq var. Onu da bura zincirliyiblər ki, birdən bardaq özü qaçıb gedər də. Ola bilər, bardaqdır da, gedə bilər. Yəni, iki ayaqlı kimsə bunu aparmasa, bu buradan gedəsi də ölür. Ona görə bunu bura zəncirlə bağlayıblar. Çinciz, yaxın gələ, gedmir, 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 iç. Mən operatorumun boyu bax balacadır, bu 2 litrli suyu içdi qutardı, sağ ol Çinciz. Qoy birini içim. Su çox yüngül sudur, çox rahat sudur. Elə içirsən ki, heç adamın xəbəri də olmur ki, bunu necə içirsən, necə gedir. Əla, siz də, əziz, hörmətli bizim tamaşaçılar, gedib xarici ölkələri gəzirsiniz, əcəb eləyirsiniz, əlinizin içindən gəlir. Amma birinci gəlin öz tariximizlə tanış olun. Sonra gedin xarici nə qədər istəyirsiniz gəzin. Həlledə bilmədiyiniz bir çox şeyləri danışın. Dostunuza danışın, ananıza danışın,
bəzən tanımadığınız birinə. Bəzən də bir körpənin məsum baxışlarına danışın. Ürəyiniz sıxıldı mı? Ən yaxınlıqdakı adama gəlin danışaq deyin. Sevgilisi olmayanların nəzərinə tənhalığın xoşbəxtlik sirri tapıldı. Xəstəlikdən xilas olaraq dünyanın ikinci ən varlı futbolçusuna çevrilən fenomen. Küçədə soyuqdan donan uşağa niyə yardım eləyən tapılmadı? Bu testin sonu necə bitdi? Bütün bunlar və daha çoxu bu axşam saat 20:30-da pəncərədə. Sevdiklərinə yorulmadan səni sevirəmdir. Bax, gördünüz, oturduğum yer hansısa bir lahıd sakininin, belə deyək, küçəyə baxan həyətidir. Bax, burada mənim sağımda və solumda görürsünüz ki, simetrik formada belə girintili, çıxıntılı divar var. Deməli, bura nə olub? Bura küçə fənərləri olub. Ta qədimlərdən, bu şəhər salınandan, bax, burada fənərlər qoyurlarmış və hər kənd sakini axşam hava qaralanda çıxıb o fənərləri yandırırlarmış ki, küçələr işıqlansın. Gedək Çingiz, gedək görək sonra buradan nə maraqlı məlumatlar əldə edəcək. İsmaili rayonun ərazisində gəzirəm. Belə deyim, o artıq İsmaili rayonunda o kəndlərin arasında o qədər gəzmişəm, artıq bilmirəm hansı kənddəyəm, amma içəri girəndə oxudum Gəndov kəndidir, İsmaili rayonunun Gəndov kəndi. Və bu Gəndov kəndinə gəlib, Gəndov kəndində axsaqqal bir nəfər var. Yəni bu kənd sakinləri onunla müsahibə götürməyimi istədilər. Mən də dedim, bura gəlib Axsaqqaldan müsahibə götürməmiş, onu verilişimə qonaq eləməmiş, getməyim. O nöqtəyə nəzərlə də gəlmişəm Axsaqqalla görüşməyə. Gedək, mənim özüm üçün də maraqlıdır ki, bu Axsaqqal hansı maraqlı söhbətlər eləyəcək bizlərə. Gedək Axsaqqalla tanış olmağa. Hörmət tamaşaçılar, bax, bayaqdan bir az öncə anons eləmişdim ki, mən bir Axsaqqalla görüşəcəm. Bax, həmin Axsaqqal İsmaili rayon sakini, Gəndov kənd sakini Axsaqqaldır. Gəlin onun özünlə tanış olaq. Bax, mən də tanış olum, siz də tanış olun. Bax, gördüyünüz kimi Axsaqqal əyləşib nənəmiz və babamız. Əyləşiblər yan-bayan. Gəlin bu nənəmizlə, babamızdan tanış olaq. Əvvəla salam verir kimi Axsaqqal. Necəsiz? Gəlin görüşək. Necəsiz? Sağ ol. Necəsiz? Mən sizlə tanış olmaq istəyirəm, Axsaqqal. Adınız nədir? Adım Ağarza Rızayevdir. Ağarza müəllim işləyirəm, Ağarza. Ağarza müəllim, siz İsmaili sakinsiniz, bu kənddən anadan olmuşsunuz? Bəli, bu kəndin sakiniyəm. İsmaili rayonun Gəndov kəndində anadan olmuşam. Burada da demək yaşamışam. İndi 83 yaşım var. Neçə il müəllim işləmişsiniz, Ağarza baba? Mən hökumətdə çox işləmişəm mən. Balacalıqdan demək, yəni ki, yeniyetmə. İkinci sinifi qutarıb, müharibə başlayanda demək, müəllimsizlikdən demək, dərs olmadı, müəllim olmadı. Qaldım demək, ikinci sinifin axırında çıxdım məktəbdən. Sonra kolxozda başladım işləməyə, balaca uşaq. Güt sürürdülər, güt deyirdilər. İndi çotandı o, çotan. Bizim ellərdə güt deyirlər. Onun qabağında gedirdim, danaların qabağında, öçüzlərin qabağında. Çol qırırdım, ondan sonra köməkli göstərirdim. Ta demək, biraz əl-ayağım tutana qədər.
Ondan sonra başladım kolxozda uçot çıxışlamaya. Buxaltırın, iki buxaltırın əli altında zat işlədim. Uçot çıxışladım buxalteriyada. Uzun müddət işlədim orada, uzun müddət. Əsgər yaşına qədər işlədim, əsgər yaşına qədər. O günə əsgər yaşım tamam olanda, 18-dən yaşım keçəndə məni əsgər apardılar. Bakıda düşdüm mən əsgərliyə, Azərbaycan diviziyasına. Onda diviziya ayrılmışdı. Demək zadı, Azərbaycan diviziyası ayrılmışdı. Yəni ki, 50-ci ildə getdim mən demək zada. Əsgəriyə, 50-ci ildə. Ondan sonra orada 3 il, 2 ay əsgəriydi oldum. Mən demək, atıcılıq zadına düşdüm, hissəsinə düşdüm, atıcılıq. Snayper oldum mən. İspesialist oldum, məktəb qurtardım, bir illik məktəb qurtardım. O vaxtı demək, serjant deyirdilər, indi çavuş deyirlər. Onu demək, bir illik məktəbi qurtarandan sonra mən demək əsgərləri öyrətməyə başladım. 36 əsgərim vardı mənim. Ağırca baba, bax, hərbi xidmətdən gələndən sonra nə işlədiniz? Hərbi xidmətdən o günü gəlmişəm demək, bir aydan sonra mən demək, məhkəmədə katib işləmişəm. Məhkəmədə. İsmayıllı rayon məhkəməsində? İsmayıllı rayon məhkəməsində demək, 7 il neçə ay demək, orada mən iki məhkəmə ilə işləmişəm. Buradan məhkəmələrdən izazə alıb mənə aparırdılar Göyçaya, Ucara, Kürdəmir, Axsu rayonlarına. Ali məhkəmənin üzvləri orada işə çıxmağa gələndə məni sağırırdılar ora. Sonra mən o məhkəmədə işlədiyim müddətdə orta məktəbi 11-ci sinifi gecə qurtarmışam. 11-ci sinifi, bax belə. Yəni, mən demədim, axı, yarımçıq çıxmışdım məktəbdən. Vaxt ilə müharibəyə görə. Ondan sonra mən demək, məktəbi qurtardım 11-ci sinifin, mənim vəsiqəmdə 4 olmayıb. Hamısı 5 olub. Sonra oranı qurtarandan sonra mən ərzəmlə çıxmışam. Ərzəmlə. Gəldim kəndə mən, kənd sovet sədri işlədim. 4-də kənd sovet sədri işlədim mən hökumətdə. Amma birinci sinifdən arzum müəllim işləmək oldu. 64-cü ilin demək, sentyabrından mən müəllim işləməyə başlamışam. 30 il işlədim müəllim sonra. 30 il deyim, tamam oldu. 60 yaşım tamam oldu. Mən sovetin pulu ilə pensiyaya çıxdım. Demək, 92-də çıxmalı idim mən pensiyaya. Çıxdım. Amma 2 il işlədim. 94-cü ildə tamamilə məktəbdən ayrıldım mən, öz ərzəmlə. Ağarsa bu, mənim marağımı nə çəkir? Çingiz, bax, orada fonda bir nəfər ağaçları düzəldir. O sizin nəvənizdir, yoxsa evladınızdır? Nəvəmdir. Çağırın, gəlsin onda bura. Bura gəl, oğul. Bura gəl. Gəl bura, gəl yanıma, gəl bura. Nənəm babanın yanına gəlmə, bu dəfə də mənim yanıma gəl. Otur burada. Salam mələkim. Nə tərsən, otur, otur. Adın nədir? Seyfullah. Seyfullah, neçə yaşın var? 19 yaşım. Əsgərdən gəlmirsən, hə? Yox, əsgərdən gəlmirsən. Hələ getməmsən. Nə işlə məşğulsan? Belə nənənin babanın qulluğunda gəlib görür. Bax, nənənin babanın qulluğunda durursan. Hə. Həmişə? Həmişə. Halaldır. Nənəni çox istəyirsən babanı? Hələ, ikisini də. Nənəni çox istəyirsən babanı? Fərqi yoxdur, ikisi yoxdur. Nənə, sizlə tanış olum. Sizin adınız nədir? Mənim adım Gülistan. Gülistan nənə, neçə yaşınız var? 74. Gülistan nənə, bax, siz hansı sahənin, hansı peşənin sahibi olmuşsunuz? Xalçaçı olmuşam bala. Bir xalçanı toxumaq üçün nə qədər vaxt tələb olunur? 2 ay, 2 ay. Toxumaqdan asılıdır, 4 ay, belə. Neçə nəfər toxumalıdır onu? 3 nəfər, 2 nəfər, qızlarımla toxuyurdum. Bax, neçə il işləmişsiniz bu sahə üzrə? 15 il. 15 ildə təqribən nə qədər xalça toxumusunuz? İnşallah, sayın bilmirəm. 3 ayda birin təxminən. 3 ayda birin veriblər. 3 ayda. 3 ayda birini elə, aya 4 dənə eləyir, 15 ilə. Ölçüsündən asılı olurdu da, yəni. Yəni, belə götürsək ki, 3 aya bir xalça, bir ilə 4 xalça, 15 ilə eləyir haradasa 60 xalça. Bax, indi sizə bir dənə sual verəcəm.
evlatları mı çox istəyirsiniz, yoxsa nəvələri mi? Nəvə evladdan da şirindir. Uşaq da, nəvə də, ikisi də birdir. Hansısa hansındansa şirin olmalıdır. Baba, nəvə şirindir, yoxsa evlad şirindir? Nəvələr. Eşidirsiniz də, bax, Ağarza babayla Gülüstan nənənin evladları. Artıq, bax, bu axsaqqalla ağabilsək sizləri çox istəmir. Onlar nəvələrini çox istəyirlər. Bax, bu kənddən qıraqda nəvələriniz, evladlarınız yaşayır? Yaşayır. Bax, İsmailda, Sumqayıtda. Burada, kəndin özündə, bu kəndin özündə də yaşayırlar. Onları mən hər görəndə demək. Yenə boşdan ağlayacaq. Yox, yox, belə elə, ağaca bax, ağlamaq yoxdur. Bax, neçə nənə nəvəniz var? 22 nəfər olun. Ay maşallah, bax 22 nəvəniz var. 22 nəvəsi olan adam, kövrələr. Niyə kövrəlisiniz? Allah hamısına can sağlığı versin. Nəticəsi də var. Nəticəniz də var? Nəticə var. Onda nəticəni nəvədən də çox istəyirsiniz. Çox istəyirəm. Onda nəvə, nəvələr də belə. Nəticələr kövrəlidir. Deməli, bax, Ağarza babayla Gülüstan nənənin evladları, belə deyək də, dəbdən düşmüşdür. Mən elə bildim, nəvələr dəbdədir. Sən demə, nəvələr də dəbdən düşüb. Allah sizə də qismət eləsin. O gün olsun ki, bunun da uşağını, toyunu görək. İnşallah. Nəvəli nəticəli olsunlar. Allah onlara da ömür versin hamınıza. Ağarza baba, sizlə tanış olmağıma çox şad oldum. Ağarza babanın evladlarına, nəvələrinə, bax o dedi, İsmail rayonunda yaşayanlarına, Sumqayıtda yaşayanlarına, hamısına burdan Atəşin salamlar göndərim. Ağarza baba, çox sağ olun. Tanış oldum sizlə, minnətdaram. İcazə versəydiniz, mən də gedib bu kəndin başqa yerlərində gəzib görərdim. İçərsiz Allah qoysa, qonağım olun, sizə baba çay versin adama, bir çay için heç olmaz. Sağ ol baba, Allah sizdən razı olsun. Valla, gedək, gəzək, vaxt gedirik, əsas olun. Mənim uşaqlarım hamısı təhsilli çoxdur. İndi ailəmizdə 5-6 elə müəllim var elə. Allah hamısının canını sağlar. Oğlum, nəvəm müəllimdir. Ondan sonra demək, qardaşlarım həkimdir, həkim demək, uşaqları həkimdir. Yəni, bütün hamısı, yəni, ailə savaddıdır. Ağarza baba, təşəkkür edirəm, bax, bu evlatlarınıza savad verdiyinizə görə. Bir ziyalı insanın evlatları ancaq belə olmalıdır. Siz də bizə icazə versəydiniz, biz gedərdik. Olarmı? Yaxşı, sağ olun. Əyləşin, əyləşin, durmayın. O, əyləşin, əyləşin. Yox, yox, xahiş eləm, durmayın. Biz dururuq, nəvəniz bizi yola salar. Sağ olun. Gəl, görüşək sizlə. Mamiya, atıya salam deyək. Mənim gözüm üstə. Baş üstə. Baş üstə. Hər bir işin əvvəli və sonu olduğu kimi, bugünkü bizim verilişimizin də necə yarım saat əvvəl salamlaşmasıydı, artıq yarım saat sonra sağollaşmasıdır. Sağollaşırıq ki, növbəti verilişdə sizlərlə salamlaşaq. Verilişlərimizi qaçırmayın, doğrudan da çox maraqlıdır. Mənim özüm üçün də maraqlıdır. Mənə elə gəlir ki, mənə maraqlı olan faktlar, tarixi faktlar sizlər üçün də maraqlı olacaq. Özünüzdə müğayət olun. Əsas da istirahətinizə fikir verin.